Dəniz, bu həftə bir çox maraqlı tədbirlər olub, onlardan biri məşhurların yığışdığı bir ad günü idi. Bilmək istəyirsinizsə, kimin ad günüdür? Elə isə ekranlara yaxın əyləşin. Özünə məxsus səsi ilə öz tamaşaçı kütləsi qazanan Məcid Şamiloğlu ötən həftə dostlarını ətrafına toplayıb ad gününü qeyd etdi. Daha sonra Lider Magazinin suallarına maraqlı açıqlamalar verdi. Yaradıcı insanın yaşı olmaz. Mənim yaşım yoxdur. Mən fəsillər kimiyəm. İlk hədiyyə qızıl bir əşyaydı. Türk boğazları demişkən, hər kəs sizi məhz elə türklərə bənzədirlər. Yəni, qardaş ölkənin nümayəndəsinə bənzəmək gözəl şərəfdir. Yetər ki, başqa millətlərə bənzəməyək. Biraz belə üzdü olmamağım, qəti şəkildə yaltaq insan deyiləm. Təsəvvür eləyin, mən 4 kitab müəllifiyəm. Mənim 19 yaşında piyesim səhnəyə qoyulmuşdu. 25 ilə yaxındır ifaçılıqla məşğulam. Mən durum hansısa televiziyaya gedim, məni orada çəkin, mən o verilişdə olum. Aman-aman xahiş eləyirəm. Yox, niyə eləyim ki onu? Bilirsiniz, o ad biraz mənə yabancı gəlir. Show business. Özüm-özümə deyirəm, əcaba şoudan biznes olarmı? Biraz o nümayəndələrdən mən uzaq oluram. Bilirsiniz, o qədər var ki, o bayağılıq. Amma onların da günahı özümüzdədir. İstər sənətdə, istər efirlərdə, istər göstərişlərdə. Saxtalıq, saxtalıq, saxtalıq. O insanların insanlığı da, dostluğu da, sevgisi də müvəqqətidir. Müvəqqəti sənətə müraciət eləyənlərin həyatda hər bir şey müvəqqətidir. Allah ömür... Şəxsi həyatda nə var, nə yox? Yenilik. Yaradıcı insanın sənəti ilə ovunan, alovlanan insanın, sənəti ilə yaşayan insanın, onu evlad sevinci kimi qəbul edən bir insanın şəxsi həyatı ola bilərmi? İnanmıram. Mən itirmişəm elə bir insan həyatımda olub və onu itirmişəm. Dünyasını dəyişib o insan. Hər şeyə rağmen həyat davam eləyir. Əlbəttə. Düşünürəm, bəzən deyilərə hala sürdənmiş falan, yox, qədir bilən, qədirimi bilən biri olsun, nə olar? Çox istəyirəm elə birini. Valideynlərimi, hər ikisini itirmişəm, özü də bir ilin içində. Bu mənim çox böyük bir yaramdır. Ona görə Məcid Şamiloğlu elə bu təxəllül üstündən də yaşayıb, bu təxəllül üstündən də tərki dünya olmaq istəyərəm. Səbəbkarı təbrik etmək üçün gecəyə məşhur simalar da qatıldı. Məcidə bir şey arzulayaram ki, gələn il bu vaxtı gözəl bir ailəsi olsun. Mən Məcid çox istəyirəm. Məcid, buradan sənə öpürəm, ürəkdən təbrik edirəm. Arzum odur ki, o sağlam olsun, xoşbəxt olsun. Biz yaşlı nəsildə ona həmişə belə gənclərimizə dayaq olmalıyıq. Təbrik edirəm Məcid bəyi, uzun ömür, can sağlığı arzulayıram. Gecədə yaşananlar və maraqlı görüntülər. Mən Məcidi uzun illərdir tanıyıram və günlərin birində Məcid dedi ki, Cavaşı müəllim, bir mənə qulaq asarsınız, elə bir fasilə idi, qulaq asdıq. Dedim ki, Məcid, mən istəyərdim ki, sən oxuyasan və istəyirəm oxuyasan. Niyə oxumursan, səbəbini bilmirəm. Dedi ki, valla, nə adamım yoxdur, nə də pulum yoxdur. Bəli, bu dünyada heç kim adamsız olmasın, heç kim də imkansız olmasın. Məcid bugünkü günə gəlib, dişlə, dırnaqla yetişib və Məcid, sən səhnəyə yaraşırsan.